Ermənistan hərbçilərinin dəhşətli təxribat. Görusun Xlatsaq kəndi istiqamətində təxribatının video görüntüləri yayılıb. İstinadən xəbər verir ki, video görüntülər Ermənistanın Sünik vilayətinin Azərbaycanla həmsərhəd ərazidə yerləşən posta lentə alınıb. Görüntülərdə sərxoş vəziyyətdə olan ermənilər nalayıq sözlər səsləndirməklə sanki Azərbaycan hərbçilərini təxribata sövq etməyə cəhd göstərir. Onlara qarşı silah tətbiq edilməsinə çalışırlar. Videodan görünür ki, hərbi mövqeylər arasında məsafə çox yaxındır. Almanya ordusu Rusiya ilə birbaşa qarşı durma fonunda tam miqyaslı hərbi müdafiə və əməliyyat təlimləri keçirəcək. Xəbər verir ki, bunu Almanya Silahlı Qüvvələrinin baş müfəttişi General Eberhard Çorn deyib. General hesab edir ki, Moskva Berlin üçün təhlükə yaradır və bu, müharibə olacağı təqdirdə fəaliyyət planının yaradılmasını tələb edir. Almanyaya hücum potensial olaraq xəbərdarlıq etmədən baş verə bilər və böyük, bəlkə də dağıdıcı nəticələrə səbəb ola bilər.